Terrorla məşğul olan da sizsiniz, terrorçulara dəstək verən de sizsiniz. Biz ərazimizdə kiminlə əməkdaşlıq edirik, kiminlə hansı iş görürük, əcəb edirik. Siz kimsiniz? Gücünüz var, 5 qala çəkin. Heç kim edə bilməz. İran Azərbaycana o köhnə saxaq texnikasıyla, silahıyla, köhnə feodal təfəkkürü ilə Azərbaycan heç edə bilməz. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Bugünkü qonağım isə Böyük Azərbaycan Partiyasının sədri İlşad Musayevdir. İlşad bəy, xoş gördük sizi. Şamu bəy, xoş gördük. Sizi də tamaşaçılarınıza salam verin. Təşəkkür edirəm İlşad bəy. İlşad bəy, bilirsiniz ki, son vaxtlar İran-Azərbaycan münasibətləri gərgindir. Bu xətt davam etmək üzrədir. Dünən İranın Xarici Nazirliyinin sözcüsü Səid Xətibzadə yenidən Azərbaycana böhtan ataraq qeyd etdi ki, terrorçu qruplaşmaların Azərbaycan ərazisinə gətirilməsi ilə bağlı xəbərlərin yayıldığı vaxtdan buna dair əlimizdə faktlar var və hətta onların telefon danışıqları var. Bu yaxınlarda mətbuatda gedən məlumata görə isə İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan Azərbaycana səfərə gəlməlidir. Yəqin ki, məlumatınız var. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla da telefon danışıq oldu dünən. İran bu iddiaları Xarici İşlər Nazirliyinin görüşündə sübut edə biləcəkmi? Çox sağ olun suala görə. Bilirsiniz ki, xeyli müddətdir İranla Azərbaycan arasında münasibətlər həddən artıq gərginləşir. Burada Azərbaycanın heç bir günahı yoxdur. Günah İran tərəfdədir. İran rəhbəri özünü bura bu bölgənin qoçusu kimi aparır. Feodal düşüncəli, geridə qalmış təfəkkürlə Azərbaycana təzyiq təsir eləmək istəyirlər. Bunda səbəbi var. Səbəb ondan ibarət ki, İran Azərbaycanın müstəqil dövlət olmasını istəyir. Bir mənalı. Azərbaycan müstəqillik qazandıqdan sonra İran imkan daxilində Azərbaycanın zəif dövlət olmasına çalışır. Və bu da daha çox daxili auditoriya hesablanmış bir şeydir ki, və görürsən, Azərbaycanlar orada dövlət qurdular və ya kimləsə bunlara dövlət qurdu, amma ölkəni idarə edə bilmirlər. Bunlar bir, deməli, az bir qism ermənin əlində əsir yesir olublar. Bunların vəziyyəti çətindir. Bunlara bu sərf edir. Ona görə Azərbaycan müstəqillik qurandan sonra İran çox geniş surətdə agentura şəbəkəsini işə salır Azərbaycanda. Nə qədər imkanları var, onlar ermənilərə dəstək verdilər, ermənilərə kömək elədilər, Azərbaycanı zəiflətməyə çalışdılar. Sual verdilər ki, nəyə görə Azərbaycan, bəlkə rəhbərliyi, siyasi dairələr o vaxt İrana belə sərt təpki vermirdi. Buna görə sərt təpki vermirdi ki, siyasi cami olsun, Azərbaycan deyək ki, dövlət adamları olsun. Azərbaycan onda zəif vəziyyətdə idi. Biz də eyni zamanda hamıla döyüşə, vuruşa bilməzdik. Biz bilirdik ki, ermənilərə İran hər tərəfli dəstək göstərir. Amma bu son anlardakı Azərbaycan 44 günlük müharibədən sonra qalib gəldi. Onda İranın iç yüzü bir daha üzə çıxdı və bəlli oldu ki, bu son dövrdə bəlli olub, müharibənin gedişində İran beynəlxalq hüquqa zidd olaraq Azərbaycan arasına daxil olub, Azərbaycan ordusunun qarşısını kəsib faktiki ermənilərə dəstək verib kömək edib. Biz İranla bağlı dəfələrlə danışmışıq ki, İranda deyək ki, müsəlmançılıq, şiəlik, din, İslam, belə şar kimi bir ələ söylüyor. Əslində baxanda İran dövləti, İran rəhbəri bunlara qətiyyən əməl edəmir və təəssüflər olsun ki, Azərbaycana yönəlik deyək ki, bu irtica siyasətini davam etdirir. İndi siz dediniz ki, misal üçün, çox müxtəlif səhvçilərdə ittihamlar olur, biz ona cavab vermişik. İndi Xarici İşlər Nazirinin sözcüsü deyir ki, terror. Evet. Terrorçu qruplaşmalar mövcuddur, biz onu qarşısına alacaq. Siz kimsiniz? Siz terrorla məşğul olan da sizsiniz, terrorçular dəstək verən də sizsiniz. Biz ərazimizdə kimin əməkdaşlığı edirik, kimin hansı iş görürük, əcəb edirik. Siz kimsiniz? Gücünüz var, 5 qala çəkin. Heç kim edə bilməz. İran Azərbaycana o köhnə saxaq texnikasıyla, silahıyla, köhnə feodal təfəkkürü ilə Azərbaycan heç kim edə bilməz. Heç bir şey ilə edə bilməz. Deyir, İsraillə nə əlaqəniz var? Əcəb edirik. Bəli, bizim İsraillə də yaxşı əlaqəmiz var, Türkiyə ilə də var, Pakistanla da başqalarla. Siz kimsiniz? Siz ermənilərə dəstək verirsiniz, ermənilərin yanında durursunuz, müsəlmançılıqdan danışırsınız. Siz məscidə, Allah evinə, məscidə donuz bağlayan erməniyə üzündən öpürsünüz, gözündən öpürsünüz. Hüseyinçiyəm deyirsiniz, bir tərəfdən belə deyirsiniz, oradan da gedib erməniyə dəstək verirsiniz. Ona görə İranda kim nə deyirsə də, cəhənnəmə deyilsin, görə deyilsin. Onların sözü bizim üçün önəmli deyil. İran dövləti dörd tərəfdən təzyiq təsir altdadır.
Azərbaycan əksinə öz ərazisinə İrana hücumları heç vaxt rəvac verməyib. Azərbaycan heç vaxt anti-İran koalisiyasına qoşulmayıb. Amma İranın düşüncəsi, təfəkkürü budur, bunu bilirik. İndi dünən Xarici İşlər Nazirinin görüşləri oldu. İndi müəyyən qədər İranın Xarici İşlər Naziri də yumuşaq bəyanatlar verdi. Yəni bunların sərt bəyanat verib nə edəcəklər ki? Bunlar istəmirlər ki, Türkiyənin Türk dünyasının əlaqəsi qurulsun. Bunlar istəmirlər ki, Azərbaycanın Naxçıvan əlaqəsi qurulsun. Deyir ki, biz bölgədə deyək ki, sərhəd dəyişməsinə qarşıyıq, istəmirik köhnə deməli sərhədlər dəyişsin. Siz kimsiniz? Bəs necə olur? Ermənistan Azərbaycanda sərhəd dəyişdirilməmişdi. Ermənistan bizim ərazimizə girmişdi və orada da 100 okadan çıxırdı. Sizin ermənilər bir yerdə. Bəs ona niyə razıydınız? Siz əgər verib qoçaqsınızsa da sizin bax o obyektlərinizi dağıdırlar. Gündə bir İsrail deyək ki, sizin bir obyektinizi dağıdır. Generalınızı öldürdülər. Şirin quyruğundan danışırdınız. Şirin quyruğunu qısıb durmuşsunuz orada. Türkiyə kimi durmuşdunuz. Ona görə də heç bir təzyiqlə, heç bir hədə-qorxu ilə Azərbaycan heç nə deyə bilməz. Ona görə biz istəyirik ki, İranla normal bizim münasibətlərimiz olsun. Yox, hədə-qorxu gələcək sizə, əlinizə gələn 5 qaba çəkin. Heç nə deyə bilməzsiniz. Və mən bizim azərbaycanlılara həmişə müraciət etmişəm, bir də müraciət edirəm. Allahın bir lütfüdür ki, burada Azərbaycanın bir müstəqil dövləti var. Azərbaycanın türklərinin müstəqil dövləti var. Bu həm də sizin müstəqil dövlətinizdir. Ən çətin məqamda sizin istinad yeriniz, güvənç yeriniz var. O müstəqil Azərbaycandır. Ona görə İran əhalisinin təqribən yarısı Azərbaycan türkləridir. Əgər İran başından böyük deyək ki, İran rəhbərliyi hansı hərəkət edəcəksə, İranda yaşayan Azərbaycanlı demir ki, ayağa qalxacaq və İrana təpkisini verəcək. Yəni bizim İrandan qorxacaq bir şeyimiz yoxdur. Qaldı İranın burada uzantılarına, mən dəfələrlə demişəm, yenə də təkrar edirəm ki, agentura şəbəkəsi darmadağın olmalı. Bu bir, bir tərəfdən budur. Sonra Şamil bəyim, bir maraqlı bir məsələ də var. Maraqlı məsələ odur ki, bilirsiniz ki, bu şiəlik, yəni şiə tanımaq deməkdir, əli tərəfdarları, tərəflər deməkdir, yəni əli tərəfdarlardır. Yerə götürəndə, mavi ilə əli arasındakı vuruşda, döyüşdə, əlinin tərəflərində duranlar, imam əlinin tərəflərində duranlar, bunlar şiələr adlanırdı. İndi sonra müəyyən qədər bu dövr zaman keçdi, bu deyək xas şovinizmi özünə uyğun bir şiə deyək ki, ideologiyası yaratmağa çalışdılar. Bu da müəyyən ölkələr o cümlədən Azərbaycan, ilk növbədə Azərbaycana sirayət eləmək istəyir. Fakt ki, bunlar özlərini deyək ki, Xameneyə özünü belə götürəndə, indi bu sivil dəyişik dərəcələrlə götürəndə bu marşla gözünü hesab edir. O birisilər əyətullahlardır. Bu Azərbaycanda olanlar da təsirə olsun ki, bunlar öz onların elə bilmək ki, aşağı dərəcəli tək gizirdi, sıravi əsgəridir, nə bilmən yüksəkdə olan kapitanlı filan din sahəsi, dini komitədə işləməlidir bunun üstündə. İrandan tamamilə ayrılmalıdır. İranın təsirindən ayrılmalıyıq biz. Yoxsa bizim, deyək ki, aparıcı bir bu ölkədə aparıcı hesab olunan, deyək ki, hansısa hacılar var ki, bunlar geldilər, İranın yerdə qalmış bir, deyək ki, mollasının arxasında özlərini istəyirlər. Bunlar yanlışdır. Və çünki İran da, bax bu din pərdəsi altında, deyək ki, Azərbaycana müəyyən təzyiq edir, agentura şəbəkəsi vurur. İnançlı adamların heç kəsin işi yoxdur, hamı hörmətlə yanaşmalıdır. Dindar adamdır, inançlı adamlardır. Bütün dinlərə, o cümlədən bizim dinə də, bütün deyək bunlara hörmətlə yanaşmalıdır. Yox, bundan kimsə agentura şəbəkəsi kimi istifadə edəcəksə də, misalən Azərbaycanda var xeyri qisim, din xadimləri var, deməli hacılar var, dövlətdən maliyyə alanlar var. Bunlar görüşü İranla bağlı səslərini kəsiblər. Eşad bəy, elə mən bu istiqamətdə bir sual vermək istəyirdim ki, İranın molla rejiminin təhdidlərinə, böhtanlarına Azərbaycanın din xadimləri, hacılar reaksiya vermirlər demək olar. Kənardan elə göstərək ki, sanki bunlar İranın molla rejiminin qarşısında bir öhdəlik götürüblər. Bunların İran molla rejiminin qarşısında bir öhdəliyi mi var, yoxsa bu sədaqət nümayişidirmi, şiə olduqlarını mı göstərmək istəyirlər? Mənbə Ətotoğlu'nu təhsillər olsun ki, Azərbaycanda bu dini kəsim elə idarə olunub ki, bunlar sanki İranda olan ayətullahların, İraqda olan ayətullahların, ondan sonra din xadimlərinin, ondan sonra gələn ki, dərəcədə gələn din xadimlərinin bunlar davamçılarıdır. Yəni bunlar onları özlərini, deyək ki, avam onları özlərini böyük hesab edirlər özlərinə, onlar din sahəsində daha... Üzr istəyirəm, yəni elə bilirlər ki, dinimiz, Quranımız, deyək Peyğəmbərimiz qalıb bir tərəfdə. Bu İran tərəfdə gələn bu göstərişlərlə bizim faktiki din sahəmiz idarə olunur. Bu təhlükəlidir. Ona görə deyirəm ki, bu sahə götürülməlidir. Azərbaycanın müstəqil bizim dini kitabımız var, deyək ki, Quranımız var, bizim dinimiz var, imanımız var. Buna uyğun Azərbaycanın müstəqil dövlətdir, müstəqil də din sahəsi inkişaf elətdirilməlidir. İran bu sahədə işləyir, istəyirsən şiə deyək ki, ideologiyası adı altında
Gürcistan'da da işləyirlər, Azərbaycanda işləyirlər, yəni Gürcistan-Azərbaycanların söhbəti. Başqa harada var? Bunlar işləyirlər, əsasən də Azərbaycanda işləyirlər ki, bunlar deyək ki, dini qoyublar bir tərəfə, din pərdəsi adı altında bunlar agentura şəbəkəsi yaradır. Və Azərbaycanın daxilində təfriqə yaratmaq üçün bu cəmiyyətdən istifadə eləmək istəyir. Son vaxtda gördünüz o qadınlar çıxırdı, qruplar çıxırdı. Bunlar Azərbaycanı təhqir dilində danışır, Azərbaycan dövlət orqanları. Təhdid edirlər. Təhdid edirlər bunlar. Ona görə bunların qarşısında durmaq lazımdır. Yəni geri qətiyyən, geri çəkilmək olmaz. İndi bizdə də deməli dini komitə, din işləri üzrə komitə var. Ondan sonra Allahşir Paşazadan idarəsi var. Digər bu hacılar var ki, bunların əleyhinə bir söz danışanda troll şəbəkəsinə adama hücum elətdirlər. Troll şəbəkəsi qurublar. Yəni Allahşir Paşazada bir şey deyirsən, atasına rəhmət. Yəni onu nə qədər tənqid edirsən, onun troll şəbəkəsi yoxdur. Bu yeni hacılar var. Bunlar bir şəbəkə qurublar. Nə badə bunu birinə bir söz desən. Bəli, mənim təhqir. Yəni siz bax hazırsınız. Öz hərəniz bir məscidin başında durursunuz. Bizim dilimizdə söyüş demək var. Niyə siz söyüş demək öyrədirsiniz? Harada çıxardıbsınız siz? Hansı kimdən öyrənmisiniz siz bunu? Və siz hazırsınız, sizin nümunə göstərməlisiniz. Sizin adamlarınız çıxıb bir kəlmə tənqid edirsən və ya fərqli fikir söyləyirsən, təhqir edirlər. Ona görə əgər siz belə qoçaqsınız da İrana qarşı çıxın. İranın o Azərbaycana təhdid edilən amulisi var, başqası var. Ona qarşı bir tənqidi fikir söyləyin, demirəm söyləyin. Tənqidi fikir söyləyin, əsaslı fikir söyləyin. Və siz bu Azərbaycanın çörəyi niyə yersiniz? Azərbaycanın suyunu içirsiniz. Ona görə ki, milli məsələlərdə satqınçılıq mövqeyində durursa, Azərbaycanın suyu, çörəyi ona haram olsun. İkinci də biz din sahəsində də milli adamlarımız var. Bu sahədə düşünməlidir, daşınmalıdır. Deməli, İrandan asıllığı biz yaradan götürməliyik. Qətiyyən olmaz. Onların, burada İranın Xarici İşlər Naziri var. Ondan sonra Xameneyinin burada da bir təmsilçisi var idi. Bəli, Ocaq Necat. Ocaq Necat. Sonra da bir şey olan kimi aradan çıxdı, qaçdı, getdi. Niyə yığılmışdı ora? Onun ətrafında nə yığılırdılar? Kimlər yığılırdı? Bir də Şamo bəy, açıq deyə mən düşünürəm ki, bizim dövlət təhlükəsizlik xidməti bu işlə bağlı işləyir, işləməlidir. Təbii ki, o nədir, Ocaq Necat filan ona belə boş buraxılmamışdı. Hamısı nəzarətdə idi onun. Amma İranın agentura şəbəkəsi siyasi partiyalarla sirayət edib, qeyri-hökumət təşkilatlarına da, mediaya da, ziyalıların içində də hər yerə. Buna görə onlara qarşı ciddi mübarizə aparılmalıdır. Agentura şəbəkəsi darmadağın edilməlidir. Qalan da mən düşünürəm ki, İsraildə səfirliyimiz açılmalıdır. Heç bir İrana, filana nəzərə yetirmək lazım deyil, ona güzəşdə getmək lazım deyil. Siyonist danışırlar, bunlar da boş populist bir şeylərdir. Əsaslı bir şeydir. İran, Azərbaycan arasında kənar heç bir ölkənin təmsilçisi yoxdur. İkinci olsun, siz kimsiniz? Hansı ölkənin deyək ki, burada hərbiçisi olacaq, siz kimsiniz? Üçüncüsü, biz öz deməli, torpaqlarımızı özümüz azad eləmişik. Kimsə bizə kömək eləmir. Laf kömək edibsə, əcəb edib. Siz kimsiniz? Bax, İran, siz kimsiniz? Siz ermənilərə kömək edirsiniz. Utanmadan, qızarmadan, həyatsızcasına, dinimizə, imanımıza layiq olmayan şəkildə siz ermənilərin yanında durdunuz. Bax, körpə bizim Azərbaycanlıların qanını tökən, körpələrimizin qanını tökən, bizim millətimizin qanını tökən, insanlarımız qətlə yetirən, didərli insanların yurdundan yuvasından ermənilərə, erməni faşizminə siz dəstək durdunuz. Özü də məscidlərimizdə var, neçə məscidimiz darmadağın elədilər. Siz ermənilərə dəstək durun, indi ermənilərə dəstək durun. Sizinlə ermənilərin heç bir fərqi yoxdur. Heç bir fərqiniz yoxdur, çünki siz onlara dəstək verirsiniz. Ona görə bizdən zincirməyə heç bir İran rəhbərliyinin, Umolla rejiminin heç bir əsası filanı yoxdur. Elşad bəy, başqa bir məsələyə diqqətinizi çəkmək istərdim. Bu günlərdə bilirsiniz ki, Ermənistanın baş naziri Nikol Paşinyan Moskvaya səfər etdi, Rusiya prezidenti Putinlə görüşdü. Paşinyan Putinlə görüşdə belə bir ifadə işlədib ki, Dağlıq Qarabağ münaqişəsi həll edilməyib, regionda hələlik vəziyyətin stabilləşməsindən danışmaq mümkün deyil. Bilirsiniz ki, Azərbaycan Prezidenti İlham Əliyev Dağlıq Qarabağ adlı ərazi vahidini ləğv edib və ümumiyyətlə bu münaqişənin də bitdiyini elan edibdir. Bax, Paşinyanın bu açıqlamasından sonra Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasını gözləmək olarmı? Ermənistan ona görə başına böyük danışır ki, İran kimi Azərbaycanın kürəyindən vuran xəyanətkar bizim qonşularımız var. Bax, dəstək verir Ermənistana. Ermənistan da başına böyük danışır. Paşinyan da başından böyük danışır. Fransa həmsədrlərdən biridir. Güya bir tərəf olmalı. Bəlli olur ki, deyək ki, orada Suriyadan gələn, başqa yerdən gələn ermənilər üçün yaşayış evlərini dikən Fransadır.
Ona göre Paşinyan başından büyük danışır. Ve Zengezur dəhlizinin açılmasına karşı çıkan esas ülke de İran'dır. Baxmayaraq ki, İran'ın mənafiyyine uyğundur. İran faktiki düşmənçiliği edir. Hatta Rusya İran'dan daha müsbət mövqedədir. Paşinyan da sağa sola manevr eləmək istəyir. Eyni zamanda Rusya da təsir təzyiq eləmək istəyir. Müəyyən qədər güzəşlər qoparmaq istəyir. Mən düşünürəm ki, Zengezur dəhlizinin açılması üçün garantör ölkə kimi Rusya konkret ortaya mövqe qoymalıdır. Konkret mövqe qoymalıdır. Rusiyanın mövqeyi ilə biz razı deyirik, Rusiyanı tənqid edirik. Eyni zamanda onu nəzərə alaq ki, erməni mətbuatında da Rusiyanın əleyhinə çox, çox kəskin bəyanatlar verir. Rusiyanın rəhbəri təhqir olunur, tənqid olunur. Belə bir vəziyyətdir. Biz də hələlik toparlanmalıyıq. Biz də, siz də, biz də hamımız istəyirik qısa müddətdə problemimizi həll edək. Misal üçün bizim Şuşa səfərimiz var, getdik, gəldik, böyük bir ərazilərimiz var. Deyək ki, o ərazidən əskunlaşmaq lazımdır, o ərazidən infrastrukturu qurmaq lazımdır, orada təşkilat işlər görülməlidir, xeyli dərəcədə görüləcək işlərimiz var. Yəni, buna resurs lazımdır, deməli, maliyyə lazımdır, insan resursları lazımdır, xeyli görəcək işlərimiz var. Paralel olaraq, təbii ki, biz Ermənistanla sülh müqaviləsinin bağlanmasında maraqlıyıq. Bir dəfəli istəyirik ki, problemi həll edək. Ermənilər məcbur olacaq, ermənilərin qaçmaq yeri yoxdur. Bu 44 günlük vətən müharibəsi de açıq deyim, yalnız ordu müharibəsi, orduların döyüşü deyil. Azərbaycan ordusuna, Ermənistan ordusunun döyüşü deyil. Baxın, ermənilərin arxasında onların havadarları durdu. Bu həm də Azərbaycan xalqı ilə erməni xalqı arasında gedən döyüş idi. Təpədən dırnağa qədər, deyək ki, silahlanmış ordular olsun, arxasında xalq durmursa, onun heç bir əhəmiyyəti yoxdur. Azərbaycan xalqı bu döyüşdən qalib çıxdı və hesab edirəm ki, qalan problemimizi də biz millət olaraq, xalq olaraq qələbə ilə başa vuracaq. Sadəcə qərarlı olmaq lazımdır, qürurlu olmaq lazımdır, prosesin üstə getmək lazımdır. Bir də mən həmişə deyirəm, yəni ölkənin əgər xarici problemini həll eləmək istəyirsə də, xarici aqressiyanı həll eləmək istəyirsə, daxildə güclü olmaq lazımdır, daxildə əmin-amanlıq, sabitlik yaradılmalıdır və Azərbaycan vətəndaşları güclü olmalıdır, fərd güclü olmalıdır. Yoxsa hamının deyək götürüm, mən pensiyaların pensiyasını kəsim, əmək haqqını aşağı salım, qiymətləri qaldırım, qazın, suyun, işığın, hər şeyin qiymətini qaldırım, vətəndaş güclü olsun, elə olmaz. Yəni, Azərbaycan hökuməti də bu sahədə işte əməli işlə cavab verməlidir, yəni insanların tələbinə tələb atmalıdır. Elşad bəy, bu məsələdə Rusiyanın mövqeyini qeyd etdiniz ki, biz Rusiyanın mövqeyindən razı deyilik. Ancaq Prezident İlham Əliyev İtaliyanın La Repubblica qəzetində müsahibəsində Rusiyanın sülh məramlı vasitəsiliyindən ümumilikdə razı olduğunu qeyd edib. Razı qalmaq an, ilin tamamına az bir vaxt qalıbdır da, bu noyabr ayına bir ay qalıb. Bu vasitəsiliyi Rusiya sona qədər istənilən səviyyəyə çatdıra biləcəkmi ki, 9 noyabr, ondan sonra 11 yanvar bəyanatları yerinə yetirsin? İlham Əliyev elə deməli. Ona görə ki, burada Rusiyadan başqa müşahidəçi kimi Fransa olmaq istəyir. Amerika Birləşmiş Ştatları olmaq istəyir. Başqa skandal ölkələrini istəyirlə gətirsinlər. Belə konkret indiki halda deyək ki, Azərbaycan rəhbəri ölçüb şey hesablayır ki, Rusiya ziyanlı variantlar içərisində daha az ziyanlı olandır. Yəni, o bizə daha çox ziyanlı. Fransa qoşun gəlsin, girsin, buraya elə ermənilər də onu istəyir. Və yaxud başqa ölkələrin gəlsin, qoşunları girsin, bu bölgəyə girsin və bu bölgəyə başqa ölkələrin girməsinə təbii ki, biz də maraqlı deyirik, deyək ki, Türkiyə də maraqlı deyirik. Müəyyən məsələlərdə Türkiyə ilə Rusiya ortaq məxrəca gələcək. Amma Fransa ilə və yaxud da ki, Amerika Birləşmiş Ştatları qoşunu gəlsin burada, deməli, Skandinaviya ölkələri qoşuna gəlsin, onlarla ortaq məxrəca gəlmək çətindir. Həm də bölgədə vəziyyət həddən artıq çox tündləşəcək, gərginləşəcək. Biz o sərf eləmirik. Ona görə düşünürəm ki, belə deyir ki, Rusiya sülh məramları, yəni müqayisəli şəkildə götürülür. Amma biz siyasi olaraq təbii ki, detallara gedirik. Sülh məramları da mandatını aşan hərəkətlər bir qətiyyən əleyhinədir onun. Və Laçın dəhlizində sülh məramlar durur, ordunda istənilən adam buraxılır. Qətiyyən əleyhinədir bunun. Ona görə də düşünürəm ki, Laçın dəhlizi də Azərbaycan nəzarətinə keçməlidir. Bizim ordumuz olmalı, bizim sərhədçilərimiz olmalı. Və sərhəddə dayanırlar, bizim əsgərlərimiz Polat kimi durublar orada, yiğit, qəhrəman əsgərlərimiz var. Nə ruslar onların qarşısında dura bilər, nə heç şey. İndi nəyə görə bu proseslər uzanır, bunu demək mənə də çətindir. Hansı danışıqlar gedir, deyək ki, rəhbəri arasında, Rusiya, Azərbaycan, Ermənistan arasında. Amma hər halda mən düşünürəm ki, Ermənistanı yerində oturtmaq üçün biz təzyiqi davam elətdirməliyik. Açıq deyim ki, deyək ki, Xan kəndində digər ərazilərdə ermənilərin uzun müddət qalması mümkün deyil. Əgər ermənilər biraz vəziyyəti uzadacaqlarsa, ermənilər qaçıb çıxıb gedəcək. Ruslar da uzadacaqsa, yenə qaçıb çıxıb gedəcəklər. Yəni,
bir perspektif olmayan yerde, bir korku altında heç bir millet kalabilmez, Ermeniler korkak millet kaçmışıp gidecekler. Ona göre ne kadar Ermenistan tez sülh müqaviləsi imzalasa Ermənistanın özünə xeyirdir. İndi köhnə revanş səhvarı riyada xəstə təfəkkürlə yaşayan yana insanlar var, deyək ki, müxalifəti verədir, bunun hakimiyyətdə olanlar verir. Toplum xəstələnir, erməni xalqı xəstələnir, Ona görə çətinlik var, amma nə qədər çətinlik də olsa, ermənilər bizim ərazimiz tanımır, biz onların ərazisini tanımırıq. Biz bizim dədə-baba torpaqlarımız var, onlar yavaş-yavaş qaytarmalıyıq. Məsələn, Qazan yanında Qazanın 150 min hektar torpağına ələ keçirilir yavaş-yavaş. Biz də gözləməliyik onlara ki, yox, bunlar nə vaxt deyək ki, ağla gələcək. Ağlaca da gəlməyəcək. Eləcə də başqa istiqamətlərdə Azərbaycan ordusu addım addım irəliləməlidir. Azərbaycan ordusu irəlilədikcə ermənilərin güzəşt limiti bitəcək və güzəşdə gedəcək. Əks halda bu danışıqlar uzanacaq. Elşad bəy, bilirsiniz ki, bu günlərdə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Allahşükür Paşazadə səfərə gedib Moskvaya. Moskva və Rusiyanın patriarxı Kirilin vasitəsilə Allahşükür Paşazadə, ermənilərin katolikosu Qaragin ilə görüşdü bugün. Rusiyanın dini liderinin Azərbaycan və Ermənistan dini liderlərini görüşdürməkdə məqsədi nədir? Ümumiyyətlə, bu münaqişənin nizamlanmasında dini liderlərin bir təsirləri ola bilərmi? İlk növbədə ondan başlayaq ki, uzun müddət Ermənistan da, Azərbaycan da, Rusiyada da bir dövlətin çərçivəsində yaşayıblar. Və indiyin özündə də Rusiyanın təsir dairəsi var, bu bölgəyə təsir dairəsi var. Hətta iri dövlətlərə də Rusiya diş qıcırır ki, bura mənim təsir dairəmdədir. Və təbii ki, belə olan halda bizim dini idarənin, deyək ki, dini idarələrin də müəyyən qədər təmasları olur, görüşləri olur. Və bu səbəbdən də Rusiya dəvət edilib bizim Qafqaz Müsəlmanları İdarəsinin sədrini, şeyhi dəvət edilib, ondan sonra bu Qareginlə danışıqlar məsələsi gündəmə gəlib. Onun nəzərə alaq ki, Erməni kilsəsi qətən heç nə güzəşdə getmir. Ermənilərin dövlət kimi quran da formalaşdıran erməni kilsəsidir. Agresiv mövqedədir. Bunlar müəyyən danışıqlar gedəcək, sülh olsun. Bu dinlərə sülh istəyir, əmin-amanlıq istəyir. Amma 44 günü müharibədə gördük ki, həmin bu Qaregin keşikləri silahlandırıb döyüşə göndərir. Ona görə itlə dost olub şunayəldən buraxmamaq lazım. Elşad bəy, başqa bir məsələyə də diqqətinizi çəkmək istəyirəm. Bilirsiniz ki, bizə 44 günlük müharibədə qardaş Türkiyə çox ciddi dəstək oldu. Ancaq Cümhuriyyət Xalq Partiyasının sədri Kemal Kılıçdaroğlu Azərbaycanla bağlı bu günlərdə bir video çağırış edib ki, daha doğrusu narazılığını ifadə edib ki, Azərbaycana keçən hər tır üçün 350 dollar alır, heç bir yabancı tırdan almırlar, sadəcə bizdən alırlar. Dövlət Gömrük Komitəsi alabilirsiniz ki, bu gömrük haqqını bu tırlardan. Bu cür bu gömrük hüsumlarının alınması iki qardaş ölkənin münasibətlərinə bir zərbə vurmamaq üçün bunu tənzimləməli deyillərmi? Başqa ölkələrdən almırlarsa, başqa ölkələrin tırlarından, Türkiyədən niyə alırlar yaxşı? Təəssüflər olsun ki, qışlar olma əgər bunu deyibsə düzdür. Bu məsələni dəfələrlə biz də gündəmə gətirmişik. Türkiyədən gələn tırları Azərbaycan gömrüyü incidir. Ümumiyyətlə, Türkiyədən Azərbaycana gəlirsən avtobusla, istəyirsən Azərbaycan Türkiyədir. Gürcüstan ərazisində də problem yoxdur, Türkiyə ərazisində problem yoxdur. Bizim sərhəddə ciddi problem var. Ciddi problem var. Gömrük komitəsi də ciddi problem yaradır, o digər orqanlar da çox ciddi problem yaradır. Ona görə, təbii ki, əgər doğrudan da bir millət ki dövlət isə, bəs o tır şoförləri nə incidir? Bunu incidən kimdir? Bu dövlət səviyyəsinə 50 dəfə deyilir, 100 dəfə deyilir, 1000 dəfə deyilir ki, gömrük komitəsi incidir bunları. Deməli, Azərbaycan hökuməti də maraqlıdır ki, bu incitsin. Hökumət rəhbərində də onda belə çıxır ki, Türkiyənin Azərbaycan münasibətinin kəskinləşməsini istəyən adamlar var. İndi hələ sədə cavab versin, bunu 1000 dəfə demişik. Nə ayaq, Kılıçdaroğlu oradan deyil. Bəli, mən özüm bir çağırışa qulaq astım, Kılıçdaroğlunun çağırışına. Deməli, dəfələrlə bu deyilir, bir narazılıq var, narazılıq var. Bizi müdafiə edən Türkiyədir. Biz Türk istənilən bir Türk insanına qarşı çox yumşaq davranmalıyıq. Bizə dəstək verən yeganə ölkə Türkiyə oldu, ondan sonra digər ölkələr çıxdı ortaya. Əsrin əvvəlində Azərbaycanda müstəqillik qazananda bizim yəni Osmanlı Türk qardaşlarımıza borcumuz var. Onlar sinələrini verdilər qabağa. İndi bu gömrük komitəsində Mehdiyevin işçilərinin və ya Səfər Mehdiyevin öhdəsindən gələn yoxdur. Və yaxud da hökumət ara var. Nə qədər demək var?
Yo, ne kadar demek olur? Gördüğün Azerbaycan hükümetinde Türkiye'yle bizim normal münasibetlerimizin olmasını istemeyenler var, düşmançılık mövqeyinde olan adamlar var. Ben de hesap edirəm ki, tezliklə bu problem həll olmalı. Heç bir Türk sürücüsünü nə başqadan incitmək olmaz. Əksinə onlara o xoş münasibət bəsləmək lazımdır ki, Türkiyə insanların, Türk vətəndaşlarının, bütövlükdə Türkiyə cəmiyyətinin bizə olan xoş münasibəti davam etsin. Yəqin ki, Eşad bəy, bu video çağırışı ölkə başçısı da izləmiş olar, Kemal Kılıçdaroğlu'nun bu video çağırışını. Bununla bağlı bir ölçü götürürler məncə. Ölkə başçısı izləyibsə, tədbir görmür. Ölkənin başçısı tədbir görmür, hökumət tədbir görmür. Səfər Mehdiyev deyir, incidir. Onun işçiləri incidir, başqaları incidir. Ölkə başçısı tədbir görmür. Təbii ki, tədbir görmür. Biz də istəyirik tədbir görsün. Ama yani doğru olmayan halde iki kardeş ülkenin münasibetlerine xəlal getirir. Ona göre de Kılıçdaroğlu haklı olarak sual edir ki, bəs iki dövlət bir millet idik. Tamamıyla düzdür. Yani bak, bu meseleyi biz dəfələrlə qaldırmışıq. Mən özüm İstanbul'a sərasər Türkiye'ye gedib gəlmişəm. Bir vaxt olub, dək təyyarıyla getməmişik. Avtobusla getmişik, dək maşınla getmişik, avtomobillə getmişik. Onu da mən görmüşəm. Bir ara vardı, bu qırmızı körpü dedilər və təsəvvür edin orada başka Gürcistan'a keçirsən deyək 15 dəqiqə 20 dəqiqə burada 6 saat saxlayırlar. İncidirlər. Orada hətta ayaq yolu belə yox idi. Bir yerə oturmağa insanların yeri yox idi. Bu ölkəyə gələn insanlar da Azərbaycana təhqir eləmək, ölkədən çıxan da təhqir eləmək deməyi. Olmaz belə insanlara qarşı belə davranış olmaz. Deyirəm da məsəl üçün insanlar burada gəlinlik dərəcələrini kəsirlər. Mələşidir orada. Minlərlə adamlar var. Birinin ayağı yoxdur, birinin qolu yoxdur, birinin dişi yoxdur. Ya hər az bir bu boyda insanlara qarşı zülm eləmək olmaz. İkinci də dəfələrlə yox, YouTube-da da var. Deyək ki, sosial şəbəkələrdə var. Türk o tırş sürücülərə etiraz edirlər. Adamlar etiraz edir. Doğrudan da heç o türkülərə gürcülər, başqa millət deyirlər pis rəftar göstərmir. Bizimkilər göstərir. Bu da mən düşünürəm ki, təsadüfü deyil. Bilinçli surətdə. Kim eləyir, düşməsini edir. Kim eləyir, ilk növbədə Azərbaycanın düşməsidir. Türkiyənin Azərbaycanın münasibətini körəyən adamlar Azərbaycanın düşmənidir. Gömrük komitəsində varsa onlar sərt cəza almalıdır. Var, əlbəttə varsa deyəndə var, onlar var. Kim göstərir, təşkilatçı kimdir, icraçı kimdir, hamısına qarşı da çox sərt tədbir görmək lazımdır. Çox sağ olun, Eşad bəy, təşəkkür edirəm. Sağ olun, inşallah.